YouTube kanalımıza abone olun. Bakıda bıçaqlanma hadisəsi baş verib. Report xəbər verir ki, hadisə Yasamal rayonunda qeyd alınıb. Belə ki, 95-ci il təvəllüdlü Quluzada Nəzir Elbrus oğlu mübahisə zəminində bıçaqlanıb. Yaralı təcili tibbi yardımın köməyi ilə xəstəxanaya çatdırılıb. Müayinə zamanı ona sol döş qəfəsinin daxili nüfuz edən kəsilmiş deşilmiş yarası diaqnozu qoyulub. Faktla bağlı araşdırma aparılır.